Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Sərt açıqlama əgər Rusiyanın məqsədi sərhədlərində daha az NATO görməkdirsə, daha çox NATO görəcək. NATO baş katibi Stoltenberg deyib, NATO'nun baş katibi Jens Stoltenberg Rusiyanın qoşunlarını Ukrayna sərhədlərindən çıxarmağa çağırıb. Konkret Astası istinadən xəbər verir ki, Stoltenberg bu barədə Münhen Təhlükəsizlik Konferansında çıxışı zamanı deyib. NATO'nun baş katibi Rusiya qoşunlarının Ukrayna sərhədlərindən çıxarılmasını yaranmış böhranın sülh yolu ilə həll üçün vacib şərt adlandırıb. O, Şimali Atlantika Alyansının hələ də Moskva ilə substantiv diyaloga hazır olduğunu bildirib. Stoltenberg Rusiya tərəfini Ukrayna böhranı kontekstində diplomatiya yolunu seçməyə səsləyib. Mənalı diyalogun bütün Avropa dövlətlərinin o cümlədən Moskvanın təhlükəsizliyini artıracağını diqqətə çatdırıb. Eyni zamanda Stoltenberg Moskvanın NATO'nun genişlənməsini dayandırmaq və Alyansın silahlarını şərq cinahını yerləşdirməmək kimi tələblərdən vaz keçməyə səsləyib. O, Rusiyanın hər an və xəbərdarlıq etmədən hücuma keçə biləcəyini də xatırladıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.